Sevinç Hanım, əvvəla neft və qazın buların olması ilə bağlı deyəsən hamımız barışmışıq. O barədə çox danışmırıq. Çünki cəmiyyət olaraq, toplum olaraq az qala hamı qəbul edir ki, daha bu məsələ bitmiş məsələdir. İstədiklərini eləyirlər. Deməli, sokarda nələr baş verir? Azər qazda, deməli o sokarın nəzdindəki qazla bağlı idarədə nələr baş verir? Çox dəhşətli şeylər baş verir. Çox dəhşətli korrupsiyalardan söhbət gedir. Dövlətə çox baha başı gəlir. Millətə çox baha başı gəlir o korrupsiyalar. Onlar bir ayrı söhbətin yenə mövzusu. Amma qızılla bağlı məsələ. Ona görə geniş danışılmır ki, Haşim ailə ilə bağlı da axı. Bilirsiniz, 2012-ci ildə o jurnalist araşdırmaların üzə çıxardı ki, Çovdarda və digər qızıl yataqlarını işlədən o konsorsiyum bizə ki, güya təqdim eləmişlər ki, xarici şirkətlərdir, hamısına belə ingilis adları qoyublar o şirkətlərin. O şirkətlərin əksəriyyəti, nəzarət paketi İlham Əliyevin uşaqlarının şirkətidir. 2006-cı ildə bu müqavilələri bağlayıblar, təsəvvür edin, 13 il bundan qabaq. İndi o uşaqlar lap balaca idilər də o zaman, təsəvvür edin, onların böyük şirkətləri olub o zaman güya və Azərbaycanın qızıl yataqlarını, o məşhur Çovdar qızıl yatağı da daxil olmaqla onlar keçirdiblər hələ. Və bizim bundan xəbərimiz olmayıb. 2012-ci ilə qədər cəmiyyət bu barədə heç bir məlumat bilməyib. Bu mütəşəkkil cinayətkarlığın araşdırması ilə məşğul olan jurnalistlər, səhv eləmirəmsə Xədicə xanımın da iştirakı vardı həmin deməli o araşdırmalarda, müəllifliyi səhv sala bilərəm. Deməli bu araşdırmanı ortaya qoydular ki, nəzarət paketi İlham Əliyevin ailəsinə məxsus olan, qızlarının adına olan şirkətə məxsusdur. Deməli bu bütün dünyada bilindi. Bunlar çalışırlar ki, ailə biznesini ört-basdır eləsinlər, izləri itirsinlər. Narahat oldular. Həm də açığı bu qızılın ümumiyyətlə bu təbii faydalı qazıntılarda belə bir şey var da. Əvvəl hissəsi çox belə yüksək, asan əldə olunur qazanc. Orada demək verimlilik çox olur. Amma sonra ucqara keçdikcə orada deməli verimlilik dərəcəsi aşağı düşür. Digər o filizlərə keçənə qədər. Demək bunlar qızılı çıxardıblar 2006-cı ildən. 2012-ci ildə ifşa olunub. Və sonra tədricən 2014-cü ildən bu qızıl istehsalını azaltdılar. Yadınızda varsa o fəhlələr aksiyalar keçirirdilər. O zaman Azərbaycan saatını mən xatırlayıram bu məsələni işıqlandırırdı ki, Çovdar qızıl yatağının deməli işçiləri əmək haqqı ala bilmirlər. 2016-cı ildə qərara gəliblər ki, bu skandal biznesi ötürək hökumətin öhdəsinə. Onsuz da qızıl istehsalda düşüb aşağı, çətinləşib. Nəzərdə tutulduğu qədər daha fayda vermir. İndi siz təsəvvür edin, əsl cinayət də burada baş verir. Deməli, İlham Əliyevin ailəsinə məxsus olan şirkətlər ki, hökumətdən almışdılar havayı bu, həmin qızıl yataqlarını, o cümlədən onun kəşfiyyatını, orada araşdırmaların aparılmasını və o hüququ ki, oradan istismar edəcəklər. Həmin hüquqları sonradan həmin şirkətlər çox bahasına satıblar dövlətin yaratdığı Azər Qızıl Qapalı Səhmdar Cəmiyyətinə. Deməli İlham Əliyev xüsusi fərmanla dövlət şirkəti yaradıb, Azər Qızıl. Sonra da ailəsindəki həmin o səhm paketini tapşırıb ki, bu dövlət görü alsın. Və orada da nə eləyiblər? Bilirsiniz, 158 milyonluq müqavilə bağlayıblar. 158 milyon dövlət şirkəti Azər Qızıl İlham Əliyevin ailəsinə məxsus olan şirkətlərin rəhbərliyi elədiyi konsorsiuma pul verib. O dövlətin də o boyda pulu yoxdur axı. Necə versin? Deməli, xüsusi şərait yaradıblar ki, həmin, demək, Azər Qızıl yenə də ailəyə məxsus olan iki bankdan, Paşa Bankdan və səhv eləmirəm, Xalq Bankdan 140 milyon dollar kredit götürüblər. Ailənin özündən aldıqları krediti ötürüblər ailənin şirkətinə. İndi dövlətin qızıl şirkəti ailənin banklarına borcludur. Təsəvvür edirsiniz. Və indi qızılın artıq çıxarılmasının faydalılığı düşüb aşağı. Məsələn, ötən il Azər Qızıl xərclərini ödəyəndən sonra cəmi 7,4 milyon dollarlıq deməli mənfəət əldə edib. 7,4 milyon. İndi bunun təkcə həmin bu Xalq Bankla Paşa Banka 140 milyon dollar borcu var Azər Qızılın. Yəni keçən ilki qaydada yəni pul qazansa Azər Qızıl 20 il hələ bu ailə banklarına faiz ödəməlidir. Bilirsiniz vətəndaşlarım nə deməkdir? Deməli qızımızı aparırlar. Üstəlik də 20 il
hələ biz ona faiz ödəməliyik. Biz boşlu çıxmışıq. Dövlət bizim dövlətimizi aldadıblar. Öz ailə şirkətlərinin xeyrinə həmin o hüququ ki, pulsuz əldə eləmişdilər. İndi o hüququ bizə pulla satıblar. Onun 95 milyonu, 158 milyonluq 95 milyonu məhz həmin ərazilərin kəşfiyyat və istifadə hüququna görə verilib. Faktiki gələcəkdə çıxarılacaq qızılın pulunu bəri başdan alıblar. Təsəvvür edirsiniz? Gələcəkdəki uzun illər ərzində əziyyət çəkib qızıl çıxarmalı idilər. Onu satmalı idilər. Onu bəri başdan dövlət şirkətindən alıblar. Dövlət şirkətində pulu olmadığına görə ona güya hörmət eləyib öz banklarından kredit veriblər və nəticədə belə bir maxinasiya ilə Azərbaycan qızılı bizim əlimizdən çıxıb və Azərbaycanın güya adı Azər qızıl olan dövlət şirkəti borcun içindədir. İndi ailə banklarına əlim yandı da pul topluyor, onların faizini ödəmək, onların pulunu ödəmək. Baxın, ölkəni hansı günə qoyublar. Ona görə də biz də durub burada 150 manat, 180 manat uşaq pulu tələb eləyəndə biri də qalxıb oradan ağıllı-ağıllı hardan bu pul tapılacaq deyib üstümüzə də qışqırır. Hardadır bu pul? Pul qoymusuz ki, ölkədə qalsın. Neft sizin, qaz sizin, bankçılıq sizin, siğorta sizin, qızıl sizin, hotelçilik sizin, turizm sizin, istehsal sizin, ərzaq istehsalı sizin, siqaret istehsalı sizin, kömrük sizin, vergi sizin. Nə qədər olaraq bu nəfsin ucu bucağı yoxdurmu? Niyə bu insanlara heç olmasa elementar dolanışıq haqqı tanımırsınız? Bəli, hörmətli Sevinç xanım və tamaşaçılar, qızılla da bağlı çox analogsuz bir maxinasiya ilə o pulların hamısını bəri başdan artıq xalqdan alıblar.